Ermənistan ordusunda cari ilin ötən dövrü ərzində qeydə alınan itkilərlə bağlı cəmiyyətdə qarşı durma yeni vüsət alıb. Artan ölümlərlə bağlı Ermənistanda əsgər anaları hökumət binası qarşısında yeni etiraz aksiyası keçirib. Etiraz aksiyasının koordinatoru Helsinki Assosiasiyasının İctimai Təşkilatının sədri Ninna Karapetyan bildirib ki, son 40 gün ərzində Ermənistan ordusunda nəsə qəribə bir şeylər baş verir. Əsgərlər anlaşılmaz şəraitdə ölürlər. İki vacib problem ətrafında söhbət gedir. Sərhədlərimizin təhlükəsizliyi və ordunun təhlükəsizliyi. Orduda da çox qəribə şeylər baş verir və söhbət uşaqlarımızın həyatından gedir. Onlar başa düşmürlər ki, hansı şəraitdə rəqib gülləsindən yoxsa daxildə ölürlər. Etirazçılar başnazir Nikol Paşinyanla görüşməyi də tələb edib. Onlar başnazirlə ciddi danışmaq istədiklərini bildiriblər. Amma Paşinyan valideynlərlə görüşməyib. Əvəzində isə oradakı itkilərlə bağlı gülməli açıqlamalar verib. Paşinyanın sözlərinə görə ölüm hallarına hərbiçilərin maaşlarının artması səbəb ola bilər. Pul vəsaitinin həcmi artanda mübahisələr və bazarlarda güclənir. Amma erməni general-mayor Arkadi Tertadivosyan Ermənistan ordusundakı ölüm hadisələrinin səbəbini başqa prizmadan axtarmağın vacib olduğunu vurgulayır. O qeyd edir ki, cəmiyyətdə olan son 2 ildəki düşmənçilik hər yerə, o cümlədən orduya da sirayət edib. Bu düşmənçilik hər yerə keçib. Bir-birini bağışlaya, bir-birinə güzəştə gedə bilmirlər. Hesab edirəm ki, bu belədir. Belə vəziyyətdə isə orduda itkilər hələ daha çox olacaq. Birinci informasiya kanalının nəşrinə açıqlamasında erməni hüquq müdafiəsi Vardan Arutyunyan isə məsələyə belə yanaşır. Bunlar reallığımızın ən kədərli hallarıdır və son zamanlar anlaşılmaz şəkildə kifayət qədər çoxalıb. Mən bu halların niyə xüsusilə indi çoxaldığını bilmirəm. Bir şey aydındır, orduda bütün bu intiharlar mahiyyətcə qətil. Çünki gənclər intihar edir və onlar bu addımı yalnız o halda ata bilərdilər ki, onları intihar ətinə çatdıraydılar. Yəni, bu hərbi hissələrdə elə şərait yaradılır ki, gənc özünə ateş açmaqdan başqa çıxış yolu tapa bilmir. Erməni ekspert Sarkis Arsturuni də bildirib ki, orduda yüksək vəzifəli şəxslərin bizneslə məşğul olması davam etdikcə, əsgər və zabitlərin də qeyri-döyüş şəraitində ikisi davam edəcək. Paşinyanın isə məsələyə yanaşması sadəcə isteza doğurur. Onun hərəkətsizliyi və ya səhlənkarlığı ilə biz üz-üzə qalmışıq. Müdafiə naziri ilə silahlı qüvvələrin baş qərargah rəisi arasındakı rəvan olmayan münasibətlər də ordunu çökdürür. Baş nazir isə məsələ ilə bağlı sadəcə gülüş doğuran bir mövqe sərgiləyir. Ermənistan Müdafiə Nazirliyi bu durumda hətta qətlə yetirilə və intihar edən hərbi qulluqçuların hesablamağı belə çatdıra bilmir. Keçmiş erməni döyüşçü Şahi Acemyan isə bildirir ki, orduda ölüm hadisələri yenilik deyil, lakin bu miqyasda, yəni bir ay ərzində 13 ölüm hadisəsi görünməmiş şeydir. Səbəblər isə çoxdur. Erməni hərbi və ictimai xadim Georg Fivoksyanın sözlərinə görə isə, Ermənistan ordusunda hökm sürən hazırki atmosferi bir nömrəli cavabdehi və günahkarı Nikol Paşinyandır. Nikol Paşinyanın bölüşdürücü xətlərinə görə orduda bu cür atmosfer var. Ordu haqqında danışmazdan əvvəl ordunu tanımaq lazımdır. Gevorgyan bildirib ki, Paşinyanın dönəmində orduda ölüm hallarının daha da artmasını gözləmək olardı. Bütün bunlar bir daha erməni ordusunda dərin bir xaosun hökm sürdüyünü açıq-aydın nümayiş etdir və hesab edilir ki, bu gedişlə erməni ordusunda xidmət etməyə adam belə tapılmayacaq.